Bugünkü xəstəmiz 70 yaşında bir xəstə. Xəstədə biz biopsiya elədik. Biopsiya nəticəsinə görə xəstədə xərçəng təsdiqləndi. Burada da göründüyü kimi meydançı simptomu verir xəstədə həmin nahiyədə. Amma xəstədə bir dənə deyil, iki dənə ayrı-ayrı yerdə şişlər vardı. Yəni multifokal və multisentrik şiş sayılır. Biopsiyamıza görə immunohistokimyəvi müayinəmizdə estrogen pozitiv, progesteron negatif, Ki-67 5% dəyərləndirilir. CRP isə 0. Yəni negatif olduğu üçün mastektomiya düşünülmüş. Burada məmə-qorucu etməyin bir anlamı yox. Amma SLNB etmək SLNB edəcək. Çünki klinik olaraq ultrasəs müayinəsində aksilla limfa düyünlərində patoloji limfa düyünləri klinik olaraq aşkarlanmadı. O yüzden SLNB edəcək. Əgər SLNB-də aksilla limfa düyündə negatif çıxarsa frozen-da təcili patoloji müayinədə o zaman aksilla limfa sepsiya etməyəcək. Amma süd vəzini götürmək məcburiyyətindəyik. Dediğim gibi bu əməliyyatda biz SLNB yoxlanmaq şansımız da vardı. Amma xəstə gələcək şüa terapiyası alacağını da nəzərə aldıq və o yüzden ve ona da razılaşdığı üçün biz SLNB edib aksi limfa düyünü qorumaq planlayırıq.